Salam əziz uşaqlar, sizinlə yenidən görüşə gəldiyimizə çox şadım. Bugünkü mövzumuz Azərbaycanda ilk mətbəələr mətni və ümumiləşdirici təkrardır. Azərbaycanda ilk mətbəələr mətnini oxuyursunuz, orada sizə tanış olmayan bir neçə söz var. Həmin sözlərin mənasını tapmaqda sizə biz köməklik göstərmişik və sözlərin mənasını təqdim edirik. Mətni oxuyursunuz. Mətində verilmiş informasiyanı qrafik şəkildə təqdim etmək sizə tapşırılır. Mətni qrafik şəkildə tərtib etmək nə deməkdir? Yəqin ki, siz bu bacarıq üzərində dəfələrlə müəllimlərinizlə çalışmışsınız. Mətindəki əsas informasiyanı cədvələ elə şəkildə salırıq ki, kənardan onu izləyən informasiyanı rahat şəkildə əldə etmiş olsun. Beləliklə, diqqət yetirək. Mətində biz Azərbaycanda ilk mətbəələrin yarandığı dövrdən bugünə qədər inkişaf tarixini izləyirik. Birinci mərhələ 1875-ci ildə başlamışdır. Həsən bəy Zərdabinin adı ilə bağlıdır. Həsən bəy Zərdabi 1875-ci ildə kiçik mətbəə açır və bu mətbəədə ilk dəfə Əkinçi qəzeti nəşr olunur ki, bununla da Azərbaycanda mətbuatın əsası qoyulur. Digər məlumat bu mətbəə haqqında ondan ibarətdir ki, qəzet ərəb qrafikalı hərflərlə çap olunurdu. Nə üçün qəzet ərəb qrafikalı hərflərlə çap olunurdu? Bu haqda məlumatı əldə etmək üçün sizə araşdırma işi aparmaq tapşırılır. Siz müxtəlif mənbələrdən bu sualın cavabını əldə edin və müəllimlərinizlə müzakirə edin. İkinci mərhələ 1879-cu ilə təsadüf edir. Və Səid Ünsizadə, Cəlal Ünsizadə qardaşlarının adı ilə bağlıdır. Səid Ünsizadə 1879-cu ildə Ziya qəzetini nəşr etməyə başlayır və onun ardınca qardaşı Cəlal Ünsizadə əvvəlcə Kəşkül qəzetini, daha sonra isə eyni adlı Kəşkül jurnalını çap etdirməyə başlayır. Bu mətbədə eyni zamanda dünya ədəbiyyatına aid olan əsərlər də çap olunurdu. Üçüncü mərhələ 1905-ci ilə uyğun gəlir və Cəlil Məmmədquluzadə ilə Ömər Faiq Nemanzadənin adı ilə bağlıdır. Cəlil Məmmədquluzadə və Ömər Faiq Nemanzadə əsrin əvvəlində Şərqi Rus qəzetinin mətbəəsini alırlar və sonralar bu mətbəə Qeyrət adı ilə tanınır və Molla Nəsrəddin jurnalı da ilk dəfə olaraq məhz bu mətbəədə çap olunur. Daha sonra Cəlil Məmmədquluzadədən və Ömər Faiq Nemanzadədən sonra Orucov qardaşları 20-ci əsrin əvvəllərində ilk dəfə olaraq məhz mətbə biznesinin əsasını qoyan şəxslər kimi Azərbaycan tarixinə daxil olurlar. Belə ki, mətnini oxuyanda siz görəcəksiniz ki, onlar ilk dəfə olaraq müəlliflərlə işləyib onlara qonorar vermək, müxtəlif çeşidli qəzet, jurnal, bədii əsərlər çap etməklə məşğul idilər. Orucov qardaşlarının mətbəəsi Zinabdin Tağıyevin qız məktəbində yerləşirdi. Tağıyev onlardan icarə haqqı almırdı və Orucov qardaşlarının gördüyü iş, yəni bu köməkliyin, bu yaxşılığın müqabilində ancaq o idi ki, ildə bir dəfə qızlar məktəbinin məzunlarına Quranın nəşr olunmuş kitabını hədiyə edirdilər. Mətni oxuyandan sonra mətnə bir kiçik bir annotasiya yazmaq sizə tapşırılır. Annotasiya yəqin ki, bilirsiniz ki, hər hansı bir televiziya verilişinə, kitaba, məqaləyə yazılmış kiçik bir xülasədir. Bu annotasiyada həmin kitab, veriliş və ya məqalədə yazılanlar haqqında qısa məlumat vermək lazımdır. Və beləliklə annotasiya nümunəsini biz sizə təqdim edirik. Mətində Azərbaycanda mətbəələrin yaranması tarixindən danışılır. Həmçinin 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Azərbaycanda mətbuatın inkişafı, ilk qəzet və jurnal nəşirləri haqqında məlumat əldə etmək olur. İlk nəşirlərin mətbəə biznesi quran şəxslərin adı çəkilir. Biz son dərslərdə sizinlə köməkçi nitqisələri haqqında məlumat əldə etmişdik. Bugün bu məlumatlar haqqında ümumiləşdirici təkrar aparacaq. Üçün qoşması hansı cümlədə səbəb, hansında isə məqsəd mənası yaradıb. Cümlələrə diqqət yetirək. Başqalarının hörmətini qazanmaq üçün özün hörmətlə yanaşmalısan. Yanaşmalısan cümlənin xəbəridir. Kim, sən? Nə məqsədlə hörmətlə yanaşmalısan? Başqalarının hörmətini qazanmaq üçün. Burada üçün qoşması məsdər tərkibinə qoşularaq məqsəd mənası ifadə edir.
Məni çoxdan görmədiyi üçün harada yaşadığımı bilmirdi. Bilmirdi kim o, nəyi bilmirdi harada yaşadığımı və nə üçün bilmirdi məni çoxdan görmədiyi üçün. Burada da üçün qoşması feli sifət tərkibinə qoşularaq səbəb mənası ifadə edir. Digər tapşırığa diqqət yetirək. Cümlələrdə bağlayıcıları tapın, onların cümlələri yoxsa cümlə üzlərini bağladığını müəyyən edin. Onlar az-az görüşərlər, ancaq söhbətləri uzun çəkərdi. Bu cümlədə bağlayıcı ancaqdır, bildiyiniz kimi qarşılaşdırma bağlayıcısıdır. Gəlin onu cümləni yoxsa cümlə üzlərini bağladığını müəyyən edək. Gördüyünüz kimi cümlə mürəkkəb cümlədir. Burada iki cümlə var. Onlar az-az görüşərdilər, nə edərdilər, görüşərdilər cümlənin xəbəri. Kim, onlar cümlənin mübtədasıdır. Bu birinci qrammatik əsas söhbətləri uzun çəkərdi. Nə edərdi, çəkərdi cümlənin xəbəri, nə söhbətləri cümlənin mübtədasıdır. Beləliklə ancaq burada cümlələri birləşdirir. Müəllim təəccüblə gah mənə, gah da dostuma baxırdı. Baxırdı. Nə edirdi cümlənin xəbəri, kim baxırdı müəllim, necə baxırdı təəccüblə cümlənin zərfliyi, kimə baxırdı dostuma, kimə baxırdı mənə cümlənin həmcins tamamlıqlarıdır. Beləliklə gördüyünüz kimi gah-gah da cümlə üzvləri arasında əlaqə yaradıb. Həm güclü, həm də zəif cəhətlərimi bilirəmsə, deməli mübarizəyə hazıram. Gördüyünüz kimi cümlə quruluşca mürəkkəb cümlədir. Həm güclü, həm zəif cəhətlərimi bilirəmsə, bir cümlə mübarizəyə hazıram, ikinci cümlədir. Bilirəmsə, kim, mən, nəyi bilirəmsə, cəhətlərimi, cümlənin tamamlığı, hansı cəhətlərimi zəif, hansı cəhətlərimi güclü. Gördüyünüz kimi cümlənin təyinidir və burada da həm də bağlayıcıları cümlə üzvləri arasında əlaqə yaradıb. Növbəti üç cümləni isə özünüz evdə təhlil edirsiniz və bağlayıcıların funksiyasını müəyyənləşdirirsiniz. Əziz uşaqlar, bununla da dərsimiz bitdi. Ümid edirəm ki, dərsimiz siz üçün çox faydalı oldu. Evdə qalın, təhsildən qalmayın. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu üç bucaqdır. Yəni, biz bugün sizinlə üç bucaqda daxili bucaqların cəmini, düz bucaqlı üç bucağı, xarici bucaqların xassəsini, üç bucaqda bucaqlar və tərəflər arasındakı əlaqəni və nəhayət üç bucaq bərabərsizliyini öyrənəcəyik. Əvvəlcə, üç bucaqda daxili bucaqların cəmini öyrənək. Verilmiş ABC üç bucağında A, B və C bucağını işarə etsək, alfa, beta və qamma ilə, İstənilən üç bucaqda daxili bucaqların cəmi, yəni alfa üstəgəl beta üstəgəl qamma 180 dərəcəyə bərabərdir. Təbii ki, bunu göstərmək olar. B təpəsindən AC tərəfinə paralel düz xətt keçirməklə, daxili çarpaz bucaqların bərabərliyindən qamma bucağı ilə bərabər olan bucaq bu hissədə, daxili çarpaz bucaqların bərabərliyindən alfa bucağına bərabər olan bucaq bu hissədə yerləşdiyindən və açıq bucağın 180 dərəcə olduğundan alfa, beta, qamma, yəni üç bucağın daxili bucaqları alfa, beta və qammanın cəmi həmişə 180 dərəcə olur. Bir qeydi xüsusilə unutmamaq lazımdır. Üç bucağın daxili bucaqları iti ola bilər. İti, çor, iti ola bilər və iti, düz və iti ola bilər. Yəni, bir üç bucaqda iki çor bucaq, bir üç bucaqda iki düz bucaq ola bilməz. Çünki üç bucaqda daxili bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Əgər üç bucaq bərabər yanlıdırsa, şəkildə göründüyü kimi AB, BC-yə bərabərdirsə, onda oturacağa bitişik bucaqlar bərabər olur. Alfa, alfa, bu hissəyə beta yazmaq olar. Əgər üç bucaq bərabər tərəflidirsə, onda onun bütün bucaqları bir-birinə bərabər olur və bərabər tərəfli üç bucaqda alfa 60 dərəcəyə bərabər olur. Bərabər yanlı üç bucaqda B bucağı, yəni beta bucağı 120 dərəcə olarsa,
Onda alfa və alfanı, yəni A və S bucaqları bərabər olmaqla tapmaq olar. Alfa üstə gəl, alfa üstə gəl 120 bərabərdir 180 dərəcə. 2 alfa bərabərdir 60 dərəcə və alfanın 30 dərəcə olduğu tapılır. Yəni, təpə bucağı 120 olan bərabər yanlı üç bucağın oturacağına bitişik bucaqları 30 dərəcəyə bərabərdir. Verilən nümunəyə diqqət edək. ABC üç bucağında AY və FC parçaları təm böləndir. Təm bölənin xassəsini yadımıza salırıq. Yəni, bu hissəyə alfa, alfa, bu hissəyə beta, beta yazmaq olar. Çünki təm bölənlər təpə bucaqlarını iki bərabər bucağa bölür. Bucaq B 60 dərəcədir və bizdən tələb olunan APC bucağıdır. Əvvəlcə, ABC 3 bucağında bucaq A, bucaq B və bucaq C-nin 180 dərəcə olduğunu yazsaq, yəni 2 alfa üstə gəl 60, üstə gəl 2 beta 180 dərəcədir. 2 alfa üstə gəl 2 beta 120 dərəcədir, yəni 180-dən 60 çıxsaq və beləliklə, alfa plus beta 60 dərəcədir. Hər tərəfini 2-yə bölməklə. Əgər alfa və betanın cəmi 60 dərəcədirsə, 3 bucağın daxili bucaqlarının cəminin 180 dərəcə olduğundan alfa və beta 60-dırsa, onda bu bucağın 120 dərəcə olduğunu tapırıq. Digər nümunəyə baxaq. ABC 3 bucağında bucaq A x-dir. Bucaq B 2x-dir və bucaq C x üstə gəl 72 dərəcədir. Hər bir bucağın tapılması tələb olunur. Yenə də 3 bucaqda daxili bucaqların cəminin 180 dərəcə olduğunu nəzərə alsaq, x üstə gəl 2x üstə gəl x üstə gəl 72 dərəcə 180 dərəcədir. 4x bərabərdir 180-dən 72-ni çıxsaq, 108 dərəcə, x bərabərdir, 27 dərəcə alırıq. Beləliklə, bucaq A bərabərdir, x 27 dərəcədir, bucaq B bərabərdir, 2x, yəni 54 dərəcədir və nəhayət bucaq C bərabərdir, x üstə gəl 72, yəni 27 üstə gəl 72, 99 dərəcə almış oluruq. İndi isə düz bucaqlı 3 bucağı öyrənək. Qeyd etdik ki, 3 bucağın daxili bucaqları iti, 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 yəni bu iti bucaqlı 3 bucaqdır. İti, iti, düz. Bu 3 bucaq düz bucaqlı 3 bucaq olacaq. Yəni, təpə bucağı 90 dərəcə olan 3 bucaq düz bucaqlı 3 bucaq adlanır və düz bucaqlı 3 bucaqda tərəflərin xüsusi adları var. Katet, katet və düz bucaq qarşısındakı tərəfə hipotenuz adı veririk. Düz bucaqlı 3 bucaq da 3 bucağın bir növüdür və təbii ki, onun da daxili bucaqlarının cəmi 180 dərəcədir. Ona görə düz bucaq olduğu üçün bucaq B və bucaq C-nin cəmi 90 olur. Qeyd edək ki, bucaq B və bucaq C həmişə iti bucaqlar olur, çünki 3 bucağın daxili bucaqları iti-iti düz ola bilər və həmin o iti bucaqlardan 2 dənəsi bizə maraqlıdır. 30-60 və 45-45. Əgər düz bucaqlı 3 bucaqda iti bucaqlardan biri 30 dərəcədirsə, onda 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısı olur. Məsələn, hipotenuza 10 yazsaq, 30 dərəcəli bucaq qarşısındakı katet x hipotenuzun yarısı, yəni onun yarısı 5 olacaq. Əgər düz bucaqlı 3 bucaqda iti bucaqlardan biri 45-dirsə, deməli digəri də 45-dir və bu bərabər yanlı düz bucaqlı 3 bucaq olur və tərəfləri, yəni katetlərindən biri x olsa, digər katet də x olacaq. Qeyd etmək istəyirəm ki, düz bucaqlı 3 bucaqda iki tərəf verilərsə digər tərəfi tapmaq üçün, yəni katetlər verilərsə hipotenuzu, katet və ya hipotenuz verilərsə digər tərəfi tapmaq üçün 8-ci sinifdə Pifaqor teoremi öyrənəcəksiniz və o zaman bu öyrəndiklərimizdən istifadə edəcəksiniz. İndi isə 3 bucağın xarici bucaqları haqqında öyrənək.
Deməli, ABS üç bucağının alfa, beta və gamma daxili bucaqları verilib. Şəkildən göründüyü kimi, hər bir daxili bucağa qonşu olan iki bucaq var. Yəni, alfaya qonşu olan bucaqlardan biri bu, digəri bu bucaqdır. Betaya qonşu olan bucaqlardan biri bu, digəri bu bucaqdır. Gammaya qonşu olan bucaqların biri bu, digəri isə bu bucaqdır. Və bu bucaqları X ilə işarə etsək, qarşılıqlı olduğu üçün digəri də X-dir. Y ilə işarə etsək, qarşılıqlı olduğu üçün digəri də Y-dir. Və nəhayət Z ilə işarə etsək, qarşılıqlı olduğu üçün digəri də Z-dir. Və bu bucaqlar bərabər olduğundan X, Y, Z bucaqlarının hərəsindən birini götürməklə bu bucaqlara üç bucağın xarici bucaqları deyilir və üç bucağın xarici bucaqlarının cəmi 360 dərəcədir. Və xarici bucağın əsas bir xassəsi var. Üç bucaqda hər bir xarici bucaq ona qonşu olmayan digər iki daxili bucağın cəmidir. Məsələn, X üçün yazsa, X bərabərdir. Ona qonşu olan alfadır, qonşu olmayanlar beta və qammadır. Y üçün yazsa, Y-ə qonşu olan betadır, qonşu olmayan alfa və qammadır. Və nəhayət Z üçün yazsaq, Z-ə qonşu daxili bucaq qammadır, qonşu olmayanlar alfa və beta bucaqlarıdır. Və xassədən istifadə edərək verilən nümunəni həll edə bilərik. Üç bucağın xarici bucağı 120 dərəcə verilib, daxili bucaqlar 2x və 50-dir. X-in dərəcə ölçüsünü tapmaq tələb olunur. Xassəni yadımıza salaq, üç bucağın xarici bucağı ona qonşu olmayan digər iki daxili bucağın cəminə bərabərdir. Yəni, 120 dərəcə bərabərdir. 50 dərəcə üstəgəl 2x, 2x bərabərdir 70 dərəcə və x-in 35 dərəcə olduğunu tapmaq olur. Qeyd edək ki, bu məsələni üç bucağın daxili bucaqlarının cəminin 180 olmasından da tapmaq olur. Yəni, 120 dərəcəli xarici bucağın qonşu bucağı 60 dərəcədir və daxili bucaqların cəminin 180 olduğundan 2x üstəgəl 50 dərəcə, üstəgəl 60 dərəcə 180 dərəcədir. 2x bərabər 180-dən 110 çıxsaq 70 dərəcə və x-i 35 dərəcə tapmış oluruq. İndi isə üç bucağın daxili bucaqları və bu bucaqların qarşısında duran tərəfləri arasındakı əlaqəni öyrənək. ABS üç bucağının bucaqlarını işarə edək. Alfa, beta, gamma və tutaq ki, beta bucağı böyükdür gamma bucağından, o da böyükdür alfadan. Yəni, bucaqlar arasında bu münasibət doğrudur. Ən böyük bucaq betadır, sonra qammadır, sonra alfadır. Onda, ən böyük bucağın qarşısında duran tərəf ən böyük olacaq. Beta bucağının qarşısındakı tərəf AC-dir. AC böyükdür. Sonra, qamma bucağının qarşısındakı tərəf AB-dir. Daha sonra, alfa bucağının qarşısında duran tərəf BC-dir. Bir də təkrar edirəm, üç bucaqda böyük bucaq qarşısında böyük tərəf, kiçik bucaq qarşısında kiçik tərəf durur. Verilən nümunəyə baxaq, düz bucaqlı ABC üç bucağında bucaq C iki bucaq B-yə bərabərdir. Bu üç bucağın tərəflərini müqayisə etmək lazımdır. Əvvəlcə 90 dərəcə, bucaq B-yə X yazaq, onda şərtə görə bucaq C 2x olacaq və düz bucaqlı üç bucaqda iti bucaqların cəminin 90 olduğundan 2x üstəgəl x bərabərdir 90, 3x bərabərdir 90, x bərabərdir 30 dərəcə alırıq. Yəni, bu düz bucaqlı üç bucaqda bu bucağın 30 dərəcə, bu bucağın 60 dərəcə olduğunu görürük. Yəni, ən böyük bucaq 90 olduğu üçün ən böyük tərəf BC-dir. Digər tərəfdən, 30 və 60 olan bucaqlardan 60 dərəcə böyük olduğu üçün onun qarşısında duran tərəf AB və nəhayət ən kiçik bucaq 30 dərəcə olduğu üçün onun qarşısında duran tərəf AC olacaq. Təbii ki, bu məsələdə bucaqları tapmadan da müqayisə etmək olardı. Yəni,
bucaqlar müsbət ədədlər olduğu üçün x, 2x, yəni 2x bucağı həmişə x-dən böyük olduğu üçün ən böyük 90 olduğundan BC ən böyük, 2x-də qarşısındakı tərəf AB-dir, sonra da x bucağının qarşısındakı tərəf AC olduğu üçün bu münasibəti yazmaq olar. Və sonuncu nümunəmiz 3 bucaq bərabərsizliyi. Tutaq ki, bizə ABC 3 bucağı verilib və tərəfləri 5, 6, 7-dir. Biz 5 və 6-nın cəmi ilə 7-ni, 5 və 7-nin cəmi ilə 6-nı və 6 ilə 7-nin cəmi ilə 5-i müqayisə etsək və hər zaman bu işarənin olduğunu görəcəyik. Yəni, 3 bucağın istənilən 2 tərəfinin cəmi digər tərəfindən böyük olur. Onda 3 bucağın tərəflərini A, B, C hərfləri ilə işarə etsək, istənilən tərəf digər 2 tərəfin cəmindən kiçik olacaq. B-ni götürsək, A üstə gəl C-dən, C-ni götürsək, A üstə gəl B-dən. Yəni, 3 bucağın istənilən tərəfi digər 2 tərəfin cəmindən həmişə kiçik olur. Verilən nümunəyə diqqət edin. 3 bucağın tərəfləri 8-10-dur. Üçüncü tərəfin ala biləcəyi ən böyük tam qiyməti tapın. Onda x kiçikdir, yəni 3 bucağın bir tərəfi digər 2 tərəfin cəmindən kiçikdir. 8 üstə gəl 10, x kiçikdir 18 və 18-dən kiçik ən böyük tam ədəd 17 olacaq. Beləliklə, biz sizinlə bugün 3 bucağın daxili bucaqların cəmini, düz bucaqlı 3 bucağı, xarici bucağın xassəsini, bucaqlar və tərəflər arasındakı əlaqəni və nəhayət 3 bucaq bərabərsizliyini öyrəndik. Qeyd edirəm ki, 3 bucaq riyaziyyatın ən əsas mövzularından biridir, olduqca maraqlıdır və mürəkkəbdir. Onun üçün yuxarı siniflərdə də 3 bucaq haqqında çoxlu məsələlər həll edəcəksiniz. Dərslikdə mövzu ilə bağlı tapşırıqları həll etməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam, xoş gördük əziz yeddincilər. Sizin hər biriniz dəniz kənarında gəzən zaman və yaxud orada istirahət edən zaman çox iri balıq qulaqlarına rast gəldikdə onu dərhal götürürsünüz. Bu səbəbdən ki, siz evdə olanda, digər yerlərdə olanda bu balıq qulağını qulağınıza yaxınlaşdırmaqla dənizin səsini dinləyirsiniz. Görəsən, boş balıq qulağında gələn bu dəniz səsi nədir? Və yaxud bu dənizin səsini digər əşyalar vasitəsilə almaq ola bilərmi? Bax, bütün bunların səbəbinin nə olduğunu aydınlaşdırmaq üçün gəlin sizinlə bir araşdırma aparaq. Ayaqqabı qutusunun arxa hissəsini kəsmişik və ona nazik qalka kağızı yapışdırmışıq, gördüyünüz kimi. Və bir sapdan ağır yük, ikinci sapdan isə çox yüngül şar asmışam. Və fikir verirsinizsə, onların uzunluqlarını da bərabər götürmüşəm. İndi biz nə edəcəyik? Mən bu ağır yükü rəqsi hərəkətə gətirəcəm. O, hansı hissəyə ki, qalka kağızını yapışdırmışam, həmin hissəyə zərbə vuracaq. Ayaqqabı qutularının boş tərəflərini isə biri-birinə 10-15 cm məsafədə yaxın yerləşdirmişəm. Gəlin, araşdırmamızı aparaq və müşahidə edək görək nə alınacaqdır. Yükü bir qədər uzağa aparıram. Gördüyünüz kimi, mən zərbəni birinci qutuya vurdum, ikinci qutuya bağlanmış şar ondan uzaqlaşdı. Səbəbi nə oldu? Səbəb artıq bu yüklə, zərbə ilə qalka kağızına vurduqda o yaxınlıqda olan mühitin zərrəciklərini artıq rəqsi hərəkətə gətirdi. Bu rəqs ötürülərək, bəli, sıxlaşma, seyrəkləşmə nəticəsində ötürülərək gəlib ikinci qutunun arxa divarına toxundu və bu toxunan sıxlaşma, seyrəkləşmə isə bu şara ötürüldü və onu
Qalqadan uzaqlaşdırdı. Və bununla da biz eyni zamanda mühitdə səsin necə yayıldığının şahidi oluruq. Eyni zamanda bizim öz səsimiz də yoldaşlarımıza bu formada yayılır. Yəni biz danışan zaman ağzımıza yaxın olan havanın zərrəcikləri sıxlaşıb seyrəkləşə-seyrəkləşə bizi dinləyənin qulaq pərdəsinə qədər yaxınlaşır. Qulaq pərdəsini rəqsi hərəkətə gətirərək artıq səsi yarada bilir. Və bir məsələni də diqqətlə yadda saxlamaq lazımdır ki, mühit nə qədər sıxdırsa, səs dalğası o qədər böyük sürətlə yayılır. Araşdırmadan göründüyü kimi, artıq mexaniki dalğa səs duyğusunu yaratdı. Yəni, mexaniki dalğanın növlərindən biri olan uzununa dalğaya ən gözəl misal səs dalğasıdır. Və sizin müşahidə etdiyiniz araşdırmada bu səs dalğasının mühitdə necə yayıldığının artıq siz şahidi oldunuz. Xatırlayaq ki, elastiki mühitdə səs duyğusu yarada bilən dalğaya biz səs dalğası deyəcəyik. İnsan qulağı hansı səsi eşidir? İnsan qulağı 16 Hz-lə 20 min Hz tezlikli səs dalğasını eşidə bilir. Və İnsanda bu səs duyğusunu yaradan səs dalğaları və eşitməyimizlə əlaqədar olaraq biz müəyyən məlumatlar toplaya bilirik. Bir məsələni də yadda saxlamaq lazımdır ki, səs haqqında elmi öyrənən bölməyə akustika deyirik. Səs dalğaları öz xüsusiyyətinə görə həm təbii səs dalğalarıdır, həm suni səs dalğalarıdır. Təbii səs dalğalarına hansı misalları söyləyə bilərik? Bülbülün səsi, quşların oxuması, müəyyən həşəratların şəkildə gördüyünüz kimi ağcaqanadın qanatlarının səsi. Düzdür, bu səsi biz xoşlamırıq, amma bu səs də artıq təbii səsdir. İndi sizinlə gəlin, gözəl bir bülbülün meşədə oxumasını birlikdə dinləyək. Suni səs mənbələrinə isə əlimdə sizə nümayiş elətdirdiyim kamertonu misal göstərə bilərəm. Kamerton eyni tezlikli, təmiz musiqi səsi verən alətdir və kamertondan musiqi alətlərini kökləmək üçün istifadə olunur. Kamertonun çəkicini onun çəngəlinə vurduqda artıq buradan səs ətrafa yayılır və onun səsinin daha yaxşı yayılması üçün alt hissəsinə rezonator bərk edilibdir ki, bu təmiz musiqi səsini davamlı şəkildə verməsi üçün istifadə olunur. Kamertondan başqa daha suni səs mənbələri də var. Bəli, sizin özünüzün ən çox sevdiyiniz əşyalarınızdan biridir fit və yaxud şəkildə gördüyünüz kimi zəng. Və bu kimi biz xeyli sizin üçün misallar göstərə bilərik. Bir məsələni də yadda saxlamaq lazımdır ki, səsin yayılması üçün əsas şərtlərdən biri səsin mənbəyi olmalıdır. Səsin yayılması üçün elastiki mühit və bir də qəbul edicinin olması mütləqdir. Gəlin sizinlə daha bir araşdırmaya diqqətlə baxaq və səsin mühitdə necə yayılmasını birlikdə müşahidə edək. Kamertonun bir çubuğuna rezin çəkiclə vurub, zərbə indirib, onu tenis şarına yaxınlaşdıracam. Və baxın görək, siz nəyi müşahidə edəcəksiniz. Kamertonun çubuğuna rezin çəkiclə vurduqdan sonra yüngül şara yaxınlaşdırdıqda şar rəqsi hərəkət etdi. Görəsən, bu şarı rəqsi hərəkət etdirən nə idi? Aydın məsələdir ki, bu çubuq titrəmək nəticəsində ətrafında olan mühitin hissəciklərini dalğalandıraraq rəqsi hərəkətə gətirir və səs dalğası yaradır.
Bu isə, həmin dalğa isə yüngül buşarı rəqsi hərəkətə gətirdi. Deməli, səsin yayılması zamanı onun ətrafındakı hissəciklərin dalğavari rəqs etməsinin siz əyani şahidi oldunuz. Bütün bu dediklərimizə aydınlıq gətirmək üçün sizinlə gəlin belə bir cihaz düzəldək və gəlin diqqətlə baxaq görək, səs hansı mühitdə daha yaxşı yayılır. Bunun üçün bizə nələr lazımdır? Metal qaşıq 2 ədəd, rezin boru hardasa 50-70 cm uzunluğunda, plastmas ləyən akvariumda ola bilər, qıf 2 ədəd, qayçı, rezin şar və skoç. İşi necə yerinə yetirəcəyik? Şəkildə gördüyünüz kimi, həmin o qıfları rezin boru ilə çox diqqətlə birləşdiririk. Bundan sonra qayçı ilə rezin şarı kəsib, qıfın birinin üzərinə skoç vasitəsilə möhkəm yapışdırırıq. Evdə olan bacı qardaşlarınızın birinin köməkliyi ilə gəlin araşdırmanı aparaq. Araşdırmanı necə yerinə yetirəcəyik? Həmin hazırladığımız, bax bu boru və iki qıf olan əşyanın hansı hissəsindəki rezin şarla bağlamışıq, onu içərisində su olan ləyənə salırıq, boş qıfı isə qulağımıza kip yapışdırırıq. Bundan sonra sizin yoldaşınız və yaxud da bacınız əlində olan metal qaşığı əvvəlcə havada bir-birinə vurur, daha sonra isə həmin suyun içərisinə salaraq suyun içərisində bir neçə dəfə vuracaq. Siz nə müşahidə etdiniz? Sizin bacınız havada həmin qaşıqları bir-birinə vuranda səsini yaxşı eşitdiniz, yoxsa suyun içərisində vuranda? Əlbəttə ki, siz suyun içərisində olanda səsi daha yaxşı eşidəcəksiniz. Səbəbi, mühit nə qədər sıxdırsa, səs o qədər yaxşı yayılır. Yəqin ki, siz filmlərdə də bunları müşahidə etmişsiniz. Hər hansı bir filmdə belə bir hadisəyə rast gələ bilirsiniz ki, meşədə kimsə yolunu itirib və o, yaxınlıqda olan qatar reyslərinə qulağını qoymaqla uzaqdan gələn qatarın səsini havadakından daha tez eşidərək artıq öz xilas yolunu asanlıqla tapa bilər. Daha maraqlı bir layihə də işləyə bilərik. Bu layihədə işimiz nədən ibarətdir? Biz sadə bir telefon hazırlayırıq. Bəlkə də siz özünüz hələ heç fizikanı öyrənməmişdən bu layihəni bilməyərəkdən yerinə yetirmişsiniz. Amma indi gəlin sizlə birlikdə bu layihənin necə hazırlandığını və onun iş prinsipini və burada nə nəticəyə gələcəyimizi birlikdə izləyək. Bunun üçün bizə nələr lazımdır? Boş metal şirə bankaları 4 ədəd, kibrit çöpü 4 ədəd, ip və 1,5-2 metr uzunluğunda olan kapron sap, leska da deyirik biz ona, mismar və çəkic. İşi necə yerinə yetirək? Götürək həmin o metal qutuların arxa hissəsində mismarla kiçik deşik açaq və ipin bir ucunu oradan keçirərək kibrit çöpü ilə bağlayaq. Deməli, hər iki metal qutuya kibrit çöpünü bağlayırıq və orada iki metal qutunu bir iplə bağlayacaq. Yerdə qalan iki metal qutunu isə həmin leska ilə bağlayacaq. Və bundan sonra işi necə yerinə yetirək? İşi yerinə yetirmək üçün yenə evdə olan bacı və ya qardaşlarınız vasitəsilə biriniz həmin metal qutunu, ipə bağlanmış metal qutunu bir otağa götürün, o biriniz isə digər otağa götürərək fikir verirsiniz şəkildə. Yoldaşlardan biri metal qutunu ağzına tutub, ikincisi isə qulağına tutub. Artıq düzəltdiyi sadə telefonla maraqlı oyun keçirə bilir. Və bundan sonra bu işi əvvəl iplə, sonra isə kapron leska ilə yerinə yetirin və sonra fikir söyləyin. Hansında
daha rahat səs eşidə bildiniz. Və bütün bu apardığınız araşdırmadan, işlədiyiniz layihədən gəldiyiniz nəticəni essi şəklində yazmağı unutmayın. Beləliklə, biz bugünkü dərsimizdə nələri öyrəndik? Biz bugünkü dərsimizdə uzununa dalğaların içərisində daha maraqlısının səs dalğası olduğunu öyrəndik və öyrəndik ki, insan qulağı 16 Hz ilə 20 min Hz arasında olan dalğanı səs kimi eşidə bilir. Səs haqqında elmi öyrənən bölmə isə akustika adlanır. Təmiz musiqi səsini almaq üçün cihaza isə kamerton dedik. Əziz 7-cilər, siz virtual məktəbə daxil olaraq bugün öyrəndiyimiz mövzuya aid tapşırıqları həll etməyi unutmayın. Sağ olun, növbəti dərslərimizdə yenidən görüşənə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu Vahid Azərbaycan uğrunda. Bugünkü dərsimizdə biz Azərbaycan uğrunda mübarizə aparan 3 əsas türk sülaləsindən bəhs edəcəyik. Bunlar Baharlı sülaləsidir, Bayandurlu sülaləsi və Səfəvilər sülaləsidir. İlk öncə gəlin Baharlıları qısa analizdən keçirək. Baharlı sülaləsi bilirsiniz ki, eyni zamanda Qaraqoyunlu kimi də tanınır, Qaraqoyunlu tayfaları kimi də tanınır. Bu tayfalar erkən orta əsrlərdə Azərbaycanda məskunlaşmışdılar. Daha sonraki dövrdə Manqolların yürüşləri nəticəsində Şərqi Anadoluya köç etmişdilər. Daha sonra bu sülalənin başına 14-cü əsrin 70-ci illərdə Bayram Xoca keçir, onun dövründən inkişaf etməyə başlayır. Onun oğlu Qara Məhəmmədin dövründə, demək 14-cü əsrin 80-ci illərində mərkəzi Van şəhəri olan Qaraqoyunlu tayfa ittifaqı yaradılır. Və daha sonra Qara Yusifin dövründə isə demək Qaraqoyunlar Azərbaycan uğrunda mübarizəyə başlayırlar Teymurilərlə və nəticədə Teymurilərə qalib gəlib və daha sonra digər rəqib olan Cəlalilərə qalib gəlib Azərbaycana sahib olurlar və mərkəzi Təbriz olan demək yeni bir dövlət yaradırlar. Dolayısıyla 1410-cu ildə 1468-ci ilə qədər Azərbaycan Baharlı sülaləsinin tərkibində olur və mərkəzi də Təbriz şəhəri. Qara Yusifdən sonra İskəndərin dövründə, daha sonra Cahanşahın dövründə, demək, siz bilirsiniz ki, Baharlı sülaləsi Teymurilərlə və Şirvanşahlarla mübarizə aparırdı və ən nəhayət Ağqoyunlar ən böyük rəqiblərdən biri Ağqoyunlar idi və sonda Ağqoyunlu tərəfindən, yəni Bayandurlu sülaləsi tərəfindən süquta uğradılır və sonuncu hökmdarı da Həsən Əlidir. 1468-ci ildə bu dövlət süqut edir. Hal-hazırda siz kadrda demək Baharlı sülaləsi dövründə Azərbaycanın xəritəsini görürsünüz və eyni zamanda Baharlı sülaləsinin bayrağını görürsünüz və eyni zamanda Cahanşahın şəklini görürsünüz. 1468-ci ildə bu dövləti digər bir türk dövləti olan Bayandurlu dövləti və yaxud Ağqoyunlu dövləti əvəz edir. Bu dövlətin qurucusu Uzun Həsən hesab olunur və bu dövlət də demək 1503-cü ilə qədər mövcud olmuşdur. Bu dövlət də artıq xəritədə siz görürsünüz miqyasını, eyni zamanda Ağqoyunlu dövlətinin bayrağını görürsünüz. Bayandurlu sülaləsi mübarizəyə Qaraqoyunlarla başlayır. Daha sonra Qaraqoyunlara qalib gələndən sonra Azərbaycana sahib olur və Şərqi Anadolunun bir hissəsinə sahib olur. Bu dövrdə Osmanlılar Trabzonu tutmağa çalışır və Ağqoyunlu dövlətinin Trabzonla münasibətləri yaxşı idi, qohumluq əlaqəsi var idi və Uzun Həsən bunu qəbullana bilmir və Osmanlılarla mübarizəyə başlayır. Bu mübarizəni də siz yaxşı bilirsiniz ki, nəticədə Ağqoyunlu dövləti məğlub olur və Uzun Həsənin mövqeyi zəifləyir. Daha sonraki dövrdə, onun varisləri dövründə demək, hakimiyyət uğrunda çəkişmələr bu dövləti daha da zəiflədir və bundan istifadə edən Səfəvilər Azərbaycanı ələ alırlar. Səfəvilərə gəldikdə, Səfəvilər dövləti bilirsiniz ki, 1501-ci ildə yaranıb və ondan əvvəl Səfəvilər yalnız Ərdəbil hakimləri hesab olunurdular və təriqət hesab olunurdular və təriqətin başçısı bilirsiniz Səfiyyəddin olmuşdu ilk
yəni ilk Səfəvilər sülaləsinin banisi hesab olunur. Daha sonraki dövrdə Səfəvi təriqətinin inkişafı Şeyx Cüneydin və Şeyx Heydərin dövrünə təsadüf edir. Onların dövründən başlayaraq Səfəvilər artıq siyasi mübarizəyə başlayırlar. Şeyx Heydərin dövründən Qızılbaş adlanmağa başlayırlar və artıq sonda İsmailin dövründə Ağqoyunlu və Şirvanşahlarla mübarizəsi nəticəsində İsmail yeni bir dövlət yaradır və sülaləyə görə də bu dövlət Səfəvilər dövləti adlanır. Səfəvilər dövləti qısa müddət ərzində bilirsiniz ki, Azərbaycanı vahid dövlət şəklində birləşdirir. Daha sonra Səfəvilər Osmanlılarla müharibə aparır və bu müharibə nəticəsində Amasiya müqaviləsi imzalanır. Nəticədə Səfəvilər dövlətinin ərazisi formalaşır. Əziz yedincilər, indi isə gəlin bu üç dövləti müqayisə edək. Belə ki, ilk öncə yaranmasına baxdıqda biz görürük ki, Baharlılar və Bayandırlar 15-ci əsrdə yaranmışdır, Səfəvilər 16-cı əsrdə yaranmışdır. Demək ki, Baharlı və Bayandırlı dövlətinin oxşarlığı eyni əsrdə yaranmasıdır. Süqutuna baxdıqda biz görürük ki, Baharlılar 15-ci əsrdə süqut edib, Bayandırlı və Səfəvilər dövləti, Bayandırlı dövləti 16-cı əsrdə, Səfəvilər dövləti isə 18-ci əsrdə süqut edib. Demək ki, burada bir oxşarlıq yoxdur və hər biri fərqli əsrlərdə süqut etmişdir. Yarandığı əraziyə baxdıqda biz görürük ki, Baharlılar Araz çayından cənubda yaranıb, eynən Bayandurlular və Səfəvilər də Azərbaycanın cənub torpaqlarında yaranıb. Dolayısıyla burada biz nəyi görürük? Bu baxımdan hər üç dövlət bir-birindən oxşardır. Yəni ki, bu dövlətlərin əsası Azərbaycanın cənubunda qoyulmuşdur. Qurucuları da təbii ki, fərqlidir. Qaraqoyunlu dövlətinin qurucusu Qara Yusif, Bayandurlu dövlətinin əsasını qoyan Sultan Həsəndir. O, eyni zamanda Həsən Padişah da deyilir. Səfəvilər dövlətinin də qurucusu Şah İsmayıldır. Sonra paytaxtlarına baxdıqda biz görürük ki, Baharlı sülaləsinin də, Bayandurlu sülaləsinin də və Səfəvilərin ilk paytaxtı məhz Təbriz şəhəri olmuşdur. Amma Səfəvilərin Baharlı və Bayandurlulardan fərqli olaraq bundan sonra daha iki paytaxt şəhər olmuşdur. Belə ki, Qəzvin və İsfahan da Səfəvilərin digər paytaxt şəhərləridir. Amma Təbrizin hər üç dövlətin paytaxtı olduğunu biz burdan görürük. Mənşəyinə gəldikdə hər üç dövlət Oğuz, Türk mənşəli dövlətlərdir. Əhatə etdiyi ərazilərə baxdıqda biz görürük ki, Baharlılar Kürdən cənubdakı Azərbaycan torpaqları, Şərqi Anadolu, Gürcüstanın şərqi və qərbi İran ərazisini əhatə edirdi. Ağqoyunlu dövlətinin ərazisi ondan biraz da geniş əraziləri əhatə edirdi, amma aşağı-yuxarı Baharlılarla Bayandurlular demək olar ki, eyni ərazilərə sahib idilər. Amma Səfəvilər dövlətinə gəldikdə biz artıq görürük ki, Səfəvilər dövləti bütün Azərbaycan torpaqlarını vahid dövlət şəklində birləşdirib, sahib olub. Bundan əlavə Şərqi Gürcüstan, Dağıstan, indiki İran ərazisi tamamilə Səfəvilər dövlətinin tərkibində olub. Biz burdan nəyi görürük? Demək ki, Səfəvilər dövləti Azərbaycanı vahid dövlət şəklində birləşdirdiyi halda Baharlılarda və Bayandurlularda bu alınmamışdır. Onlar daha çox Kürdən cənubdakı torpaqlarımızı əhatə edirdilər. Yaranma səbəblərinə baxdıqda hər üç dövlətimiz qalibiyyətli müharibələr nəticəsində yaranıb və bu müharibələri siz çox yaxşı bilirsiniz. Avropa ilə əlaqələrə gəldikdə Baharlıların Avropa ilə geniş əlaqələri yox idi, amma buna qarşılıq olaraq Bayandurluların, Səfəvilərin isə Avropalılarla geniş əlaqələri var idi. Mübarizə apardığı qüvvələri müqayisə etsək, görürük ki, Baharlılar əsas rəqibləri kimlər idi? Cəlalilər, Ağqoyunlular, Teymurilər və Şirvanşahlar və hər biri ilə mübarizəsini və keçirdiyi döyüşləri siz yaxşı bilirsiniz. Bayandurlulara baxdıqda biz görürük ki, onların əsas rəqibləri Qaraqoyunlular, Teymurilər, təbii ki, Osmanlılar və ən nəhayətində sonda Səfəvilər. Səfəvilər dövlətinin mübarizə apardığı qüvvələrə baxdıqda biz orada Ağqoyunluları görürük, Şirvanşahlar, Osmanlılar, Şeybanilər və Çar Rusiyasını görmüş oluruq. Müqayisə edəndə biz nəyi görürük? Daha çox bizim burada diqqətimizi cəlb eləyən nədir? Baharlılar da, Bayandurlular da hər ikisi Teymurilərlə mübarizə aparıb. Daha sonra biz ortaq xüsusiyyət onda görürük ki, Bayandurlular da və Səfəvilər də Osmanlılarla mübarizə aparıb. Bu da oxşarlıq kimi gözümüzə çarpan digər bir məsələdir.
Eyni zamanda Baharlılarla Səfəvilərdə Şirvanşahlarla mübarizəni görürük. Bu da Baharlılarla Səfəvilər arasında bir oxşarlıq kimi gözə çarpır. Və nəhayət torpaq sahibliyi ilə bağlına baxsaq, biz görərik ki, Baharlılarda və Bayandurlularda və Səfəvilərdə əsas torpaq mülkiyyət formaları eynidir. Sadəcə xidmət müqabilində verilən torpaqlarda fərq var. Belə ki, Baharlılarda və Bayandurlularda torpaq xidmət müqabilində verilən torpaqlar soyurqal adlanırdı, amma Səfəvilərdə artıq bu torpaqlar ləğv edilir, onun əvəzinə tiyul torpaqlarından istifadə olunur. Və sonda deyə bilərəm ki, bu hər üç dövlətimizin də rəsmi dini İslam dini idi. Əziz yedincilər, sonda yay tətilində boş vaxtlarınızı dəyərləndirmək üçün və bu üç möhtəşəm dövlətimizin tarixini daha dərindən öyrənmək üçün müəyyən əsərlər var ki, onları tövsiyə edirəm oxumağa. Belə ki, bunlar içərisində elm əsərlər də var. Misal olaraq, Şahin Fərzəliyevin Azərbaycan 15-16-cı əsrlərdə, Oxtay Əfəndiyevin Azərbaycan Səfəvilər Dövləti, Yaqub Mahmudovun Azərbaycan Diplomatiyası kitablarını internetdən tapıb, PDF formatında tapıb oxumanızı tövsiyə edirəm. Və ən əsası da Yunus Oğuzun iki möhtəşəm tarixi romanı var. Biri Səfəvi Şeyx adlanır, o biri isə Tahmasib Şah adlanan tarixi romanlardır. Bu tarixi romanları da internet üzərindən tapıb oxumanızı və bilgilərinizi daha da dərinləşdirmənizi arzu edirəm. Beləliklə, bugünkü dərsimiz başa çatmışdır. Növbəti dərsimizdə görüşənə dək sağ olun.